Dünyanın pulunu bir neçə siyonist maliyyə dairəsi idarə edir və bu getdikcə daha təhlükəli hala gəlir. Bəs necə olur ki, bu dairələr dünyanın ən varlı insanlarının çoxuna çevrilir? Bu dahilik deyil. Arxada əsrlərdir işləyən eyni mexanizm dayanır. Xalqları borclandıran, bazarları özlərinə tabe edən bir sistem. Hər şeyin mərkəzində faiz və sələm iqtisadiyyatı dayanır. Onlar istehsal yaratmır, kapitalı borc üzərində böyüdürlər. Qızıl, dollar, daşınmaz əmlak, hamısı faizlə kapital şişirtmək üçündür. Yəni var-dövlətin sirri zəhmət deyil, siyonist maliyyə sisteminin qurduğu sələm mexanizmidir və xalqlar bunu anlamasa, eyni tələyə düşməyə davam edəcək. Amerika'nın qızılı var, dolları var. Bu dolların gücünə də uzaq, yaxın ölkələrə gizli yolları var. Ölkələri deyil yalnız, gözəl duyğuları, dərin fikirləri zəncirlərə sala bilən güclü qolları var. Alır, satır o hər şeyi. Şirin diləkləri, beyinləri, ürəkləri. O suları bulandırır qızılların şəfəqi ilə. O gözləri qamaşdırır, ağızları sulandırır. Tələsinin qırmağına quyruq taxıb, Asiyanı dolandırır, Afrikanı dolandırır. Bəzək vurub o azadlıq heykəlinə, İngilisin barmağını çoxdan kəsib, calaq edib öz əlinə. Xırda ölkələrə layla çalır. Siyasəti hamarlayıb, xəyalları tumarlayıb, fikirləri tora salır. Afrikadan, Asiyadan, Avropadan Amerikaya ağıl axır, beyin axır, yüz axır, min axır. Beyinləri xam mal kimi daşıyırlar, qalaq. Onu sataq, bunu alaq. Dili bağlı, qolu bağlı, köksü dağlı millətlərin təhcə varı, sərvəti yox, hissi, fikri, düşüncəsi talan olur. Həqiqətin doğru düzgün tərcüməsi yalan olur.